Ermənistan silahlı qüvvələrinin Azərbaycanın ərazisinə müdaxiləsi növbəti təxribatdır və bunun məsuliyyəti tam şəkildə Ermənistan tərəfinin üzərinə düşür. Baş verən hadisə bir daha onu göstərir ki, beynəlxalq ictimaiyyətin və Azərbaycan tərəfinin sərhəd məsələlərinin danışıqlar və dialoq yolu ilə həll edilməsi ilə bağlı çağırışlarına zidd olaraq Ermənistan iki dövlətin dövlət sərhəddi boyunca vəziyyəti gərginləşdirmək məqsədini güdür. Bu fikirlər Azərbaycan Müdafiə Nazirliyi və Dövlət Sərhəd Xidmətinin yaydığı bircə məlumatda bildirilib. Azərbaycan Respublikasının dövlət sərhədlərinin pozulması və ölkəmizin ərazisində Ermənistan silahlı qüvvələrinin müdaxiləsi hallarının qarşısını bundan sonra da qəti tədbirlər vasitəsilə alınacaq. Ermənistan məsuliyyətli davranmalı, qonşu dövlətlərin sərhədlərinə və ərazi bütövlüyünə hörmət etməli və regionda vəziyyəti gərginləşdirə biləcək təxribatlardan çəkinməlidir. Məlumatda qeyd olunub. Qeyd edək ki, Azərbaycan Müdafiə Nazirliyi və Dövlət Sərhəd Xidməti Kərbəcərdə Azərbaycan sərhədlərini pozan erməni hərbiçiləri ərazidən çıxarılması ilə bağlı məlumat yayıb.